Axtafadan Gürcüstan istiqamətində sərhədi pozmağa cəhd edən şəxslər saxlanılıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə, Sadıqlı sərhəd zastavasında saxlanılan 8 nəfər Axtafa rayon sakinləridir. Onlar 19 yaşlı İlkin Bukavazin, həm yaşlı Kamran Bədirov, 15 yaşlı Novruz Bədirov, 10 yaşlı Sevinç Bukavazin, 4 yaşlı Asiya Bədirova, onun həm yaşlı Rövşən Mirzəyev, 3 yaşlı Mədinə və Yevlax rayon sakini 20 yaşlı Zəminə Bukavazindir. Astara yaxınlığında yerləşən sərhəd zastavasında isə İrandan ölkəmizə narkotik keçirilməsinin qarşısı alınıb. Belə ki, sərhəd naryadı tərəfindən narkotik maddə gətirən şəxs müəyyən edilib. O, sərhədçilərin dayan əmrinə tabi olmayaraq əlindəki çantanı atıb və reliefin mürəkkəbliyindən istifadə edərək geri İrana qaçıb. Hadisə yerindən isə narkotik vasitə olan 12 kg 730 qram kokos, 7945 ədəd metadon 40 psixotrop maddə və 1 ədəd xəncər aşkar edilib. Hər iki faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir.